hər vaxtınız xeyirli olsun. ARBN efirində vaxt xəbərində studiyada Vüsalə Cəmaldır. Ölkədən, dünyadan ən son xəbərlərlə qarşınızdayıq. Əvvəlcə anonsu diqqətinizə çatdırım, ardından təfərrüatlarını. Azərbaycanla İsrail arasında iqtisadi, hərbi, mədəniyyət, turizm sahəsində əlaqələr inkişaf edir. İsrailin müdafiə naziri Avigdor Liberman Bakıda səfərdədir. Paşinyanın iddialarının yeganə məqsədi danışıqlar prosesini pozmaqdır. Rəsmi Bakı iddialara cavab verdi. Ermənistanın baş nazirinə sənədləri oxumaq və savadını artırmaq tövsiyə edildi. Paytaxtın bəzi yerlərində su qıtlığı ilə bağlı elanlar yapışdırıldı. Təşvişə səbəb olan hadisə ilə bağlı ən son məlumatlar ARB xəbərdə. Cərimə meydançalarında uzun illərdir qalan avtomobillər var, elə bu iki avtomobil kimi. Maşın qəbirstanlığında çürüyən bu avtomobillərə niyə sahib çıxan tapılmır? Səbəblər ARB xəbərdə. Normal insanı manyaka çevirən faktorlar hansılardır? Onları necə tanıya bilərik? ARB xəbər son günlərin aktual mövzusu manyakları araşdırdı. Əlavə dərs vəsaitləri şagirdlər üçün faydalıdır, yoxsa artıq gəlir istəyənlər üçün bəhanə? Övladlarına görə narahatlıq keçirən valideyn gizlinləri ARB-yə açıqladı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev ölkədə içməli su təchizatı və kanalizasiya xidmətlərinin yaxşılaşdırılması sayəsində mütəxəssislərin peşəkarlığının və praktiki təlim vərdişlərinin artırılması ilə bağlı tədris mərkəzinin yaradılması, kadr hazırlığı layihəsinin icrası ilə əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyətinə 5 milyon manat ayrılması ilə bağlı sərəncam imzalayıb. Prezident İlham Əliyev İsrailin müdafiə naziri Avigdor Libermanın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib, görüşdə Azərbaycanla İsrail arasında iqtisadi, hərbi, mədəniyyət, turizm sahələrində əlaqələrin inkişafından məmnunluq bildirilib. Avigdor Libermanın Azərbaycana səfərinin əməkdaşlıq işinə töhfə verəcəyinə ümidvarlıq ifadə olunub. Söhbət zamanı Azərbaycanda digər icmalarla yanaşı Yahudi icmasının nümayəndələrinin də dinçlik və əminamanlıq şəraitində yaşamaları üçün hər cür şəraitin yaradıldığı qeyd olunub, onların ölkənin ictimai həyatında fəal rol oynadıqları bildirilib. Prezident İlham Əliyev Bakıda əsaslı təmir edilən təhsil müəssisələrində yaradılan şəraitlə tanış olub. Dövlət başçısı Nardaran qəsəbəsindəki 295 nömrəli tam orta məktəbə baş çəkib. Bildirilib ki, 3 mərtəbəli təhsil ocağının 38 sinif otağı, informatika kabinetləri, 2 idman zalı var. Maşdağı qəsəbəsində isə Cəfər Cabbarlı adına 187 nömrəli tam orta məktəb şagirdlərin ixtiyarına verilib. Ölkə başçısına məlumat verilib ki, bütün sinif otaqları, fən kabinetləri ən müasir tələblər səviyyəsində qurulub. Prezident İlham Əliyev Sabunçuda istifadəyə verilən 192 nömrəli tam orta məktəbdə də olub. Bildirilib ki, 2136 şagirdin təhsil aldığı tədris ocağında 22 sinif, laboratoriya, akt zalı, hərbi otaq, kitabxana və yeməkxana var. 2018-ci ilin statistikasına görə məktəbi bitirən məzunların 90% tələbə adını qazanıb. Ermənistan parlamentinin fövqəladə yığıncağında Azərbaycana müharibə elan edilməsi barədə verilən qərara rəsmi Bakının münasibəti gecikməyib. Ermənistanda keçirilən SANT 2018 hərbi komanda qərargah təlimləri çərçivəsində Ermənistan parlamentinin Azərbaycana qarşı müharibə elan etməsi ssenarisi bu ölkənin işğalçı və təcavüzkar dövlət olmasının növbəti təsdiqi və etirafıdır. Xarici İşlər Nazirliyinin rəsmisi Hikmət Hacıyev deyib ki, qondarma rejimin danışıqlar masasına gətirilməsi barədə iddiaların da məqsədi danışıqlar prosesini pozmaqdır. Ermənistan parlamentinin Azərbaycana müharibə elan edilməsi ilə bağlı qərarı işğalçı ölkənin yeni rəhbərliyinin malik olduğu arxaik və feodal düşüncənin göstəricisidir. Rəsmi Bakı bəyan edir ki, Azərbaycan münaqişənin substantiv danışıqlar yolu ilə həlli istiqamətində konstruktiv addımlar atdığı və hər tərəfli regional əməkdaşlıq layihələrinin müəllifi qismində çıxış etdiyi halda Ermənistanın yeni hakimiyyəti sələflərinin hərbi diktatura siyasətini davam etdirir, regionu yeni hərbi avanturalarla və təhlükələrlə üz-üzə qoyur. Danışıqlar prosesinin pozulmasına xidmət edən bu açıqlamalar kompleks şəkildə qiymətləndirilməli və Ermənistana xitabın ünvanlı bir bəyanatlarla çıxış edilməlidir. Yəni, Ermənistana münasibətdə bir cəza xarakterli siyasi və diplomatik adımların atmaması nəticə itibarilə də Ermənistanın cəzasızlıq sindromunun daha da artmasına xidmət edir.
Paşinyan hökumətinin cəfəng və heç bir reallığa əsaslanmayan açıqlamaları bununla bitmir. Ermənistan baş nazirinin Qondarma Dağlıq Qarabağ Respublikasının da danışıqlar masasına gətirilməsi barədə iddiaları münaqişənin nizamlanması prosesini pozmaq məqsəd daşıyır. Ermənistanın baş naziri tərəfindən Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsində yaşayan erməni icmasına xitabən onları Dağlıq Qarabağ Respublikasının və ya da Dağlıq Qarabağın xalqı deyə adlandırmışdır. Bu da tamamilə cəfəng və yanlış bir açıqlamadır. ATƏT-in Minsk qrupunun həmsədrləri tərəfindən verilən bütün açıqlamalarda Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan iki icma müəyyən olunmuşdur ki, və burada yaşayan əhaliyə xitabən erməni və azərbaycanlı icmaları anlayışından istifadə edilir. 90-cı illərin əvvəlində qəbul olunan sənədlərdən xəbəri yoxdur. Ya bu sadəcə olaraq danışıqlar prosesinə son qoymaq istəyir, ya da ki, onun psixoloji durumu şübhə altına götürülməlidir. Hökumətə başçılıq edən şəxs belə bəyanatlar verməməlidir. Rəsmi Bakının cavabında həm də Paşinyana Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı beynəlxalq hüququn da təsdiqlədiyi sənədləri oxumaq və savadını artırmaq tövsiyə olunur. Paşinyan qoy bunu eşitsin, başa düşsün və özünə nəticə çıxartsın. 1993-cü ilin qətnamələri var. Açıq şəkildə deyilir ki, Ermənistan Azərbaycan torpaqlarını azad etməlidir. Yəni, bu açıq şəkildə beynəlxalq hüquq normalarının inkarıdır, tapdalanmasıdır. Politoloqlar deyir ki, ATƏT bu kimi hallara biganə yanaşmamalıdır. Müvafiq təsir imkanlarından istifadə edilməklə Ermənistanın yeni hakimiyyətinin özbaşınalığına son qoyulmalıdır. Əks halda Azərbaycanın adekvat cavabı daha sərt ola bilər. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı. Paşinyanın imici sabun köpüyü kimi partlamaqdadır. Səfalət dolu ölkəyə çiçəklənən günlər vəd eləyən başnazir nəinki ermənilərə, Kremlə və Qərbə də sürprizlər yaşadır. Keçmiş siyasi rəqiblərinə vendetta elan edən Nikol məntiqdən kənar hərəkətlər eləyir. Ermənistan dünyaya demokratik ölkə olduğunu bəyan etsə də, hazırki real vəziyyət bunun tam əksini göstərir. Bu ölkədəki siyasi durum getdikcə daha da pisləşir. Politoloq Tofiq Abbasov deyir ki, Ermənistanda hakimiyyət hələ də eksperimentləri davam etdirir və bu da yerli siyasi elitanı çaşqın vəziyyətə salıb. Ona görə də daxildə vəziyyət çox gərgin və xaotikdir. Sözün əsl mənasında Paşinyan artıq başını itirir. İtirir və biz onun son çıxışlarını da şahid olduq ki, artıq meydanlara çıxaraq diktatura meyillərini ifadə edir, sonra öz oponentlərini hədələyir, oliqarx adı ilə siyasi rəqiblərini istəyir tərk silah etsin və s. Bu minvalla Ermənistan yaxşı bir nəticəyə gəlib çıxa bilməyəcək. Hazırda Ermənistanda köhnə rejimin tətbiq etdiyi metodika gündəmdədir. Perspektivdə isə Ermənistanı daha da ağırlaşan problemlər çətin sosial vəziyyət gözləyir. Politoloq Elşad Mirbəşiroğlu deyir ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bəyanatları, Dağlıq Qarabağı qanunsuz səfəri aydın göstərdi ki, Nikol Paşinyan nə siyasi, nə də iqtisadi sahədə məntiqli addım atmaq iqtidarında deyil. O da Sarkisyan kimi münaqişə vəziyyətindən öz hakimiyyətini qorumaq üçün istifadə edir. Bir neçə gün bundan öncə Dağlıq Qarabağın Ermənistana birləşdiriləcəyi ilə bağlı sərsən bəyanat verməsi aydın göstərir ki, onu narahat edən əsas məsələ məhz hakimiyyətidir. Paşinyan hakimiyyətdə qalması üçün həm elə erməni xalqına qarşı, həm siyasi oponentlərinə qarşı istənilən sərt addımları atmağa hazır olduğunu nümayiş etdirməkdədir. Ermənistanın keçmiş prezidenti Robert Koçaryan ötən gün Ermənistan xalqını yeni diktatorun hakimiyyətə gəlməsi münasibəti ilə təbrik edib. Əslində, keçmiş diktatorun yeni diktator haqqında belə bir fikir səsləndirməsi qonşu ölkədən gülməli görünsə də, hər halda müxalifət yaşadığı və görəcəyi gününü ağlayır. Məlahət Necəfova, Nəriman Hüseynzadə, Zaur Naibov, Bakı. Tamam eləyək. Azərbaycanın tanınmış jurnalistləri Qubada asan xidmət könüllüləri ilə görüşüblər. Layihə iştirakçılarına ümumili lider Heydər Əliyevin siyasi kursu, Azərbaycançılıq və dövlətçilik ideologiyası barədə məlumat verilib. Görüşdə ARB xəbərin redaktoru Aynur Nəsirovad və digər tanınmış jurnalistlər peşə fəaliyyətləri dövründə Ulu Öndər Heydər Əliyevin səfərlərindən və görüşlərində jurnalist kimi iştiraklarından söz açaraq xoş xatirələrini bölüşüblər. Bizim danışdıqlarımız tam fərqli oldu. Yəni, xatirələrimiz, ümumili liderlə olan münasibətlər, jurnalistlərə qarşı olan münasibətlər haqqında biz gənclərə
məlumat verdik. Gənclər o qədər maraqla qulaq asırdılar, o qədər maraqla dinləyirdilər ki, bu onların yaddaşından silinməyəcək. Əsas məqsəd Ulu Öndərin siyasi kursu, dövlətçilik, vətənpərvərlik təbliğatını aparmaqdır və bugünkü tədbirdə də vaxtilə Ulu Öndərin səfərlərində iştirak etmiş jurnalistlərdən bir neçəsini dəvət etmişik. Onlar indi müxtəlif qurumlarda fəaliyyət göstərirlər. Bugün öz xatirələrini bölüşürlər. Yeni xəbərlərimiz var. Yol qəzalarından sonra yararsız hala düşən avtomobillər cərimə meydançalarında, el dili ilə desək, maşın qəbirstanlığında çürüyürlər. Bu maşınlara sahib çıxan tapılmır. ARB xəbər çürüməyə tərk edilən avtomobillərin sahiblərini axtarıb. Cərimə meydançalarında uzun illərdir qalan avtomobillər var. Elə bu iki avtomobil kimi. Hər iki avtomobil təxminən 7-8 ildir ki, öz sahiblərinin gəlib onları götürəcəyi günü gözləyir. Belə avtomobillər də əsasən ağır yol nəqliyyat hadisələri zamanı gətirilmiş və üzərində ödənilməyən cərimələrə görə həbs qoyulmuş avtomobillərdir. Hal-hazırda doğrudan da cərimə meydançalarında nəzarətsiz, bəzən sahibi tərəfindən unudulmuş, atılmış nəqliyyat vasitələri bəlkə də minlərlədir. Bəzən avtomobilin deyək ki, sahibi o maşını oradan heç götürmək istəmir. Deyək ki, o maşında onun övladı həlak olub, nəvəsi həlak olub, nə bilim, yaxın bir adamı həlak olub. Ümumiyyətlə, o maşına bağlılığı yoxdur. Dövlət yol polisi belə avtomobil sahiblərinə dəfələrlə müraciət olunmasına və rəsmi bildirişlərin göndərilməsinə baxmayaraq, onların dayanacaqlardan götürülmədiyini deyir. Hər gün üçün nəqliyyat vasitələrinin saxlanılması üçün əlavə haqq ödəməli olacaqlar. Ona görə də nəqliyyat vasitələrinin sahiblərinə müraciət edirik ki, avtomobillərini dövlət yol polis bölməsinin duracağından götürülməsi üçün vaxtında müraciət etsinlər ki, əlavə haqq ödəməli olmasınlar. Ola bilsin ki, hər hansı səbəbdən nəqliyyat vasitələrinin sahibləri dünyasını dəyişmiş də ola bilər. Bununla bağlı onların varisləri də avtomobilin duracaqdan götürülməsi üçün və yaxud da çıxdaş edilməsi üçün ərizə ilə müraciət edə bilərlər. Müvafiq sənədləri təqdim eləməklə həmin avtomobili oradan götürə bilər və özü aparıb, deyək ki, yenə metalloma təhvil verə bilər, yəni aparıb sata bilər. Amma maşının üzərində hər hansı bir məhdudiyyət varsa, həbs qoyulubsa, bu məsələni də yenə avtomobilin sahibi aradan qaldırmalıdır. Avtomobillərin sahibləri gəlib razılıq vermədiyindən nə onları cərimə meydançasından kənarlaşdırmaq, nə də yararlı hissələrini satışa çıxarmaq mümkündür. Dünya təcrübəsində isə bu cür avtomobillər müəyyən müddət dayanacaqlarda qalırsa, vətəndaşın müraciətinə ehtiyac olmadan həmin maşınlarla bağlı tədbirlər görülür. Mütəxəssislər Azərbaycanda da qanunvericiliyə də bu cür müddəaların əlavə olunmasını təklif edirlər. Paytaxtın bəzi hissələrində əhali əsassız yerə təşvişə salınır. Azərsu xəbərdarlıq edir. İşbazların boş hay-küyünə inanmayın. Hörmətli sakinlər, məlumunuz olsun ki, Respublikada içməli su problemi mövcuddur. Sizdən xahiş edirik ki, içməli suyu qənaətlə işlədin. Paytaxtın Yasamal rayonu Əli Bey Hüseynzadə küçəsində yaşayış binalarının üzərinə belə bir elan yapışdırılıb. Elanda Respublikada içməli suyun olmayacağı açıq aydın bəyan edilir. Adi bir yazda və bu insanlarda təşviş doğura bilər. Stablonlar düzgün buyurucu deyir ki, Respublikada ciddi su qıtlığı var. Yəni, belə deyim, bu bir binanın sakini bütün Respublikada olmaq demək deyir. Ola bilər, nəyəsə məqsədləri var, hələ də bizim əməkdaşlar orada olublar və onlar da izah eləyiblər ki, bu, yəni səhv yazılıbdır bu. Yəni, söhbət bizim öz ambarımızın təmizlənməsinin, nasusxanamızın təmirindən gedir. Biz öz sakinlərimizə müraciət etmişik. Bunun digər sakinlərə heç bir aidiyyəti yoxdur. Amma siz deyən ki, bu elə yerdə, belə deyim, vurulub ki, bunu hamı görür, hamı narahat ola bilir. Mən də deyirəm ki, bu Respublikada su qıtlığı sözünün heç bir əsası yoxdur. Maraqlıdır ki, insanlar arasında təşviş yaradan elanı kimin yazdığı məlum deyil. Anonim formada təqdim olunan məlumatın yayılmasında əsasən tikiliyə cavabdeh olan işbazlar günahlandırılır. Binanın istismar xərcləri tam düşür. Ya investor, ya MTK, ya tikinti şirkəti kimsə, yəni o binanın sahibinin üzərinə düşür. Bütün istismar xərcləri. Yəni, orada işlənilən su, orada işlənilən elektrik enerjisi, yəni mənzil sahiblərinin üzərinə düşmür. Mənzil sahibləri yalnız kommunal xidməti o vaxt ödəyirlər ki, bayaq dediyim kimi, bina dövlət qəbul komissiyasına təhvil verilsin, bunlar o binada həmin aldıqları mənzilə hüquq əldə etsinlər, həm yaşayış hüququ, sərancam hüququ, sahibliyi hüququ, yəni mülkiyyət hüququ əldə etsinlər. Ondan sonra isə həmin o kommunal xidmətlərin ödənilməsi həyata keçirilir.
Mütəxəssislər də deyir ki, insanlar su qıtlığı yaşamamaq üçün məcbur olub mağazalara üst tutur. Belə problemlər yay fəslində yaşananda vəziyyət iki qat çətinləşir. Həmçinin insanların suya olan tələbatı daha da artır. Qışa nisbətən yayda çox satılır su. 100-150 bu arası yanı satılır su. Binaların arası olduğuna görə, məhlə olduğuna görə burada böyük baçoqlara, sulara üstünlüyü çox verirlər. Belə baçoqlarda gəlib çox alırlar, evlərdə lazım olur. Respublikada il ərzində 10-13 kubmetr su istifadə olunur ki, onun 60-70% kənd təsərrüfatının, 20-25% sənayenin, qalan hissəsi isə təsərrüfat və içməli su tələbatının ödənilməsinə sərf edilir. Azərsudan bildirildi ki, Taxtakörpü su anbarının tikintisi Bakı şəhəri və Ceyranbatan qəsəbəsinin içməli su ilə təmin olunmasına kifayət edir. Eləcə də regionlarda yaradılan 30-dan çox içməli su mənbəyinin və drenaj sistemlərinin qurulması problemi aradan qaldırır. Şəmkirçay su anbarı yaxınlığında gündəlik 140 min kubmetr olan təmizləyici qurğu tikilir ki, bu da ərazidəki ucqar kəndlərin içməli su ilə təminatında mühüm rol oynayacaq. Simnarə Həmidqızı, Zaur Nayibov, Namiq Abdullayev, Bakı. Su həyatda onsuz bir günümüz olmasın. Növbəti video materialımız təsərrüfat sahiblərinə xəbərdarlıq xarakteri daşıyır. Çünki heyvanlar arasında bradzot xəstəliyinin yayılması təhlükəsi var. Təhlükəli xəstəlik hesab edilən bradzot heyvanların tələfinə səbəb ola bilər. Dövlət Baytarlıq Nəzarəti Xidməti həyəcan təbili çalır. Fermerlər, diqqət ekrana. Bradzot xəstəliyinə yoluxan heyvan tez zamanda məhv ola bilər. Mütəxəssislər bildirir ki, xəstəliyin törədiciləri torpaqda və su tutarların çöküntülərində yayılan klostridiya mikroblarıdır. Xırda buynuzlu heyvanların iti gedişli infeksiyon xəstəliyidir. Bu xəstəlik təhlükəli xəstəlikdir. Çünki xəstələnmə yoluxmuş heyvanların demək olar ki, müalicə səmərəliyi azdır və tələfat, güclü tələfat gözlənilir. Bradzot əsasən kənd təsərrüfat heyvanlarından xüsusilə qoyunlara ciddi zərər vurur. Əsasən bu dəmiyyə torpaqlarda, suvarılmayan torpaqlarda torpaq infeksiyası kimi, anaerob infeksiya kimi yoluxur. Bu xəstəliyə cinsindən və yaşından asılı olmayaraq qoyunlar əsasən 2 yaşına qədər kök heyvanlar daha tez yoluxa bilir. Bradzot ilin bütün fəsillərində, xüsusilə yaz və payız aylarında daha çox yayılır. İndi bu dəqiqə bradzota qarşı vaksinasiyamızı aparırıq. Bradzotu özümüz alırıq. Özümüz baytar həkimlərimiz var. Deyirik, müraciət edirik. Onların elə bir ki, təlimatının əsasında vaksinasiyamızı aparırıq. Bu iş elə bir işdir ki, bunun əsas həkimlərin işidir. Bradzota yoluxan heyvanların yeri dəyişdirilməli, yemlənməsinə fikir verilməlidir. Heyvanlar çöp yaradan yemlər və şehli otlarla bəslənməməlidir. Önləyici tədbirlər kimi 6 aydan bir vaksinləmə aparılmalıdır. Elmir Həsənov, Daşqın Abdullayev, Yevlax. Davam edirik. Son vaxtlar paytaxt və bölgələrdə manyakların peyda olmasıyla bağlı xəbərlər yayılır. Maraqlıdır ki, insanlara qarşı dırnaqarası həssas olan və onları an-ba-an izləyərək zərər verməyə çalışanlar əslində kimlərdir? Hər manyak adlandırılan şəxslər həqiqi manyak hesab oluna bilərlərmi? Bu barədə növbəti sujetimizdə. Bir müddət əvvəl Bakıda və İmişlidə, son günlər isə İsmayıllıda sakinlərin gecəsi gündüzünə qarışıb. Manyak adlandırdığımız varlıqlar insanları təşvişə salır. Maraqlıdır ki, onlar hansı hərəkətləri ilə diqqət çəkir. Mütəxəssislər deyir ki, özünü qeyri-adekvat aparan və cəmiyyətdə narahatlıq doğuran insanlar manyak hesab olunur. Çox vaxt onlar xüsusi planlamırlar. Situasiyada bu proses ortaya çıxır. Yəni onların təfəkkürü o baxımdan çox sürətli işdir. Çox sürətli işdir. Yəni çox qısa zamanda öz manyak hərəkət və davranışlarını həyata keçirilir. Psixoloqlar deyir ki, insanlarda belə hərəkətlər birdən-birə yaranmır. Bu, əsasən genetik, psixoloji və sosial faktorlarla bağlıdır. Zamanında aldıqları travma və zərərli vərdişlər nəticəsində onlar hisslərini manyakcasına ifadə edir. Qisas almaqdan, zərər verməkdən, qan tövməkdən zövq alırlar. Onlar üçün məkan və zaman fərqi olmur. Vizual baxımdan normal hesab etdiyimiz istənilən şəxs təbiətən manyak ola bilər. Onlar haqqında ətrafdakı insanlar çox sakit idi, heç kimlə belə deyək, sözü tərs gəlməzdi, adama yoğuşan, eləsi var ki, deyir, çox yaxşı ailə başçısı idi, eləsi deyir ki, çox yaxşı insan idi. Bəzən onlar, bəzən yox, çox vaxt, həmişə demək olar ki, manyak çox yaxşı maskalana bilir.
Ekspertlər deyir ki, maniakların hərəkətlərinin dərəcəsi var. Bəziləri yalnız əllə toxunmaqla kifayətlənir. Bəziləri üzərində kəsici-deşici alətlər gəzdirir, amma xəsarət yetirmir. Sadəcə insanları qorxuya salır. Eləsi də var ki, cinayət törətməkdən həzz alır. Bunlar qatı maniak hesab edilir. Məsələnin hüquqi tərəflərinə aydınlıq gətirən hüquqşünaslar isə deyir ki, problemin kökündə psixoloji faktorlar dursa da, insanlara zərər verən və onları hədələyən şəxslər cinayət məsuliyyətinə cəlb olunur. Məyən olsa ki, o şəxsin fiziki, deyirsən, psixi xəstəliyi var, o məcburi psixi müalicədən keçir və ondan sonra deməli, artıq yenidən həbs davam elətdirir. Və biz də o müddətin bir-birinə aidiyyəti yoxdur. Yox, əgər o patoloji xəstədirsə, onda o uzun illər ərzində müvafiq psixiatrik xəstəxanada, amma həbsxana tipli xəstəxanadır. Hətta onlardan belə izolə olunmuş şəkildə müalicə keçir. Nə qədər ki, cəmiyyət üçün təhlükəlidir, mütləq izolə olunda halını saxlamalıdır. Dünya tarixinə düşmüş cinayətkar maniaklar çoxdur. Hətta onlar o qədər məşhurlaşıb ki, haqlarında filmlər də çəkilib. Amerikada 50-yədək insan öldürən və 34 yaşında edam olunan Henry Howard Holmes da onlardan biridir. O, silsilə qətillər törədən maniakların rəsmən qeydə alınmış ilk nümayəndəsidir. Simnarə Həmidqızı, Namiq Abdullayev, Bakı. Allah qorusun, doğrudan da. Dərsliklər pulsuz olsa da bəzi müəllimlər pul qazanmağın yolunu tapıblar deyəsən. Bir çox məktəblərdə şagirdlərə sinifdən xaric dərs vəsaitləri almağı dolayı yola məcbur edirlər. Amma bu kitablar heç də hər kəsin büdcəsinə uyğun deyil. Riyaziyyatdan məsələ və misallar. Riyaziyyatdan testlər. Riyaziyyatdan digər testlər. Olimpiada riyaziyyatdan hazırlıq. Didaktik materiallar və onlarla bu cür nə vəsaiti birinci sinif şagirdi dərslikdən əlavə oxumaq məcburiyyətindədirmi? Ümumiyyətlə, bir şagird bunları almalıdırmı? Çəkiliş etdiyimiz mağazada bir neçə valideynin sinifdən xaric oxu aldığını görüb, onlara yaxınlaşsaq da müsahibə verməyə razı sala bilmədik. Cavablarında isə sonra məktəbdə müəllimlər uşağımı incidərlər dedilər. Üzünü göstərə bilməsək də bu valideyn suallarımızı cavablandırdı. Sizə də testləyiblər almağı. Bəs almayanda nə deyirlər müəllimlər? O ikisini götürərsiniz, əmin Bəzi müəllimlərin şagirdlərə dərslikdən əlavə yalnız 1-2 kitab almaq tapşırığı verdiyi halda digərlərinin siyahısında onlarla vəsait olur. Şagirdin bu kitabları oxumağa vaxtının olub-olmaması isə ayrı mövzudur. Orta təhsil məktəblərində təhsil alan tələbələrə və şagirdlərə, abituriyentlərimizə hər hansısa bir əlavə resursların alması qanunverici icazə verir. Bunu tətbiq edən müəllimlər dərs prosesində kifayət qədər vaxt boşları qalır, onlar dərsi keyfiyyətli qura bilmirlər, nəticə itibarilə əlavə tapşırıqlarla dərsin vaxtını doldurmağa çalışırlar. Məsələnin maraqlı və müəmmalı tərəfi isə budur ki, alınması tapşırılan əlavə vəsait mağazalarda hazır komplekt şəklində satılır. Qiymətləri də nə az nə çox, 20-40 manat arasında dəyişir. Müəyyən ibtidai sinif müəllimləri var ki, məktəbli ləvazimatların satışı nəticə keçirən satış məntəqələrinə əlaqədə işləyirlər və onlar deyirlər ki, biz sizin şagirdlərinizi göndərəcəyik sizin yanınıza, siz bu dərslik komplektlərini onlara satarsınız və nəticə etibarilə satışdan əldə edilmiş gəlirin müəyyən hissəsini müəllimlərin şəxsi büdcəsinə daxil olur. Əslində əlavə vəsaitdən istifadə könüllülük prinsipi əsasında tətbiq edilir. Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Sona Əliyevanın sözlərinə görə heç bir müəllim valideyni sinifdən xaric oxu almağa məcbur edə bilməz. İbtidai sinif şagirdlərinə müəllimlər tərəfindən hər hansı bir dərs ləvazimatlarının və yaxud da xüsusi dərslə bağlı komplektlərinin aldırılmasına bunun heç bir qanuna əsası yoxdur və Təhsil Nazirliyi və orta məktəblərdə buna bağlı heç bir göstəriş yoxdur. Mütəxəssislərin fikrincə, bu cür halların yaşanmasını önləmək üçün məktəblərlə bağlı monitorinqlər və nəzarət mexanizmi gücləndirilməli, valideynlər məlumatlandırılmalıdırlar. Lilla Abbasova, Manaf Əzizli, İlham Hikmətoğlu, Bakı. Bu şəxsi büdcə ki var, yamandır doğrudan da. Belə, çatdıracaqlarımız bunlardan ibarət idi. Daha bir buraxılışımızın sonuna gəldi. Sabahda saat 13:30-da ölkədən dünyadan ən son xəbərlərlə qarşınızda olacağıq. Görüşmək ümidi ilə sağ olun, salamat qalın.